Hər birinizi xoş gördük. Hörmətli kanal izləyicilərimiz, bu gün sizə Abşeron rayonu Masazır qəsəbəsi Qurtuluş 93 yaşayış kompleksində bütün yaşayış obyektlərdən zəngin olan gözəl bir binamızda 5 mərtəbəli binanın 2-ci mərtəbəsində dəyərli izləyicilərimiz evimizə giriş qapısı olan gözəl mənzilimiz 54 kvadrat sahəsi var. Qiymət münasib, qiymət hörmət izləyicilər tam əşyalardan birlikdə təklif olunur. Burada yerləşir evimizin mətbəxi, mənzilimizin mətbəxi yerləşir. Bütün mebellər qarışıq, bütün əşyalardan birlikdə təklif olunur. Dəyərli izləyicilərimiz, bu hissədə yataq otağı yerləşir. Gözəl bir səliqəli, özünə təmir olunmuş mənzildir. Mərtəbə ideal mərtəbədir. Çox müştərilərin axtardığı ikinci mərtəbədə yerləşir. Gördüyünüz kimi sanitar qovşağın bütün əşyaları var. Sənəd hələ ki müqavilədir. Burada isə yerləşir evimizin qonaq otağı. Dəyərli izləyicilərim, gördüyünüz kimi möhtəşəm, gözəl qonaq otağı var. Aynaların hər birisinin qarşısı açıqdır. Evdə kondisionerlər kimi hər birisi iki, hər otağın kondisioneri ayrı-ayrılıqca var. Mərkəzi istilənmədir. 54 kvadrat sahəsi var. 85.500 manata təklif olunur. Real müştərilərdən razılaşmaq da olacaq. Sadəcə neyinirsiniz? 051 635 17 97 nömrəmizə əlaqə saxlayıb daha dolğun məlumat ala bilərsiniz. İzlədiyi üçün hər birinizə təşəkkür edirəm.